Bismillahir Rahmanir Rahim istəməzsən Cəmiməliəyə salamun uçar buladı tutlanmazdın qamdan intiqamını almayasan istəməzsən Ana Zəhra salamullah əleyhə onun üzünə dəyən şilləni, əsından qavrğanın intiqamını almayasan, altı aliq oxlanan boğazının kəlm olan qolların, doğranan bədənin, kəslən başının intiqamını almayasan Əgər belə olmaq istəyiriksə, həqiqət görsəncə olmalıyıq, zülmünə mübarizə aparmalıyıq, zalımı tanımalıyıq. Bir məsələni qeyd etmək istəyirəm ki, elə təsəvvür etməyin ki, xanım Zəhra Sadamullah alayxanın qapısını yandıran və sındıran, üzünə şillə vuran kəslə bu günləri xüsusən Azərbaycanla zindanlarda işkəncə verilən on məmüllərə, oruq hamilələrə işkəncə verilənlər, verənlər arasında heç bir fərqi yoxdur. Ən xüsusi insanlardır ki, bu günlərdə zindanlarda ümumiyyətlə Azərbaycanda möminlərə, ruhaniylərə, indarlara bu qədər sıx təziqrlər edirlər. Necə istəyirlərsə o intiqamları alar. Bizim hər birimizin boynunda vəzifədir ki, bu intiqamları alaq. Ümumiyyətlə biz sözləyək ki, hər birimizə aiddir. Heç birimiz susmayaq, biri olaq, biri olmayaq, 5 bir olaq, 100 olaq, haqsızlığa göz yummayaq, haqqı deyək, cəmiyyətə baxmayaq. Hacimiyyətdən qorxmayaq, əlimizdən gələni edək, vəzifəmizi yerinə yetirək ki, İslamı yaşadıqsan, sussan, o susso, mən sussam. Bununla İslam yaşamaz.